Çağrı efirdə dəyərli tamaşaçılar, telefonlarımız da açıqdır. 510-0204 və 69-74 SMS ünvanımız açıqdır. Qaldı ki, bizim bayaqki mövzumuza tamaşaçılarımız zəng eləyib, soruşurlar tez-tez. Qurd məsələsi. Və mən elə istəyirdim, Ulduz xanımda söhbət qaldı. İstəyirdim ki, söhbəti Ulduz xanıma verim ki, yəni, həm biz quyruq, həm askarit, həm ləmblə. Bəzən deyir ki, məsələn, ikisi bir yerdə var. Belə bir şeylər də olur. SMS-lərin içərisində çoxdur belə. Buyuruz. Olur, bəzən tək-tək olur. Bəzən ikisi nədir? Laf, üçü, dördü qurd eyni orqanizmdə ola bilər. Yəni, kimdə təzə başlayıbsa, qurdun yumurtalarıdırsa, yəni onlar asanlıqla təmizlənir. Yəni, əlamətlər gedir. Bitkilərlə, yəni qurd qovucu bitkilər var, Yalçın həkim də dedi, onların yaxşı təmizlər. Amma bəzən olur ki, müalicə tabi olmurlar. Yəni o zaman niyə görə belədir? Çünki orada artıq uzun müddət olur bu orqanizmdə olduğu yerləri də zədələyirlər. Məsələn, biz quyruğu, yəni bu qurdların içində biz quyruğu biraz nisbətən tez təmizlənən qurdlardır. Yəni bunlar... Ən çox gigiyenaya düzgün fikir verdikdə və qurd qovuculardan istifadə etdikdə yaxşı təmizlənir. Çünki bu, əsas bunların yoluxması, bunlar yumurtaların axşam, gecə vaxtı anus ətrafında çıxıb qoyurlar. Yəni, vaxtında həm qurd qovucu bitkilər qəbul etsə, eyni zamanda hər axşamda yaxşı olar ki, məsələn, sarımsağı kəsib anus ətrafına sürtürsən ki, onlar çıxanda məhv olsunlar, yəni yumurta qoya bilməsinlər, təkrar yoluxma baş verməsin. Asanlıqla azad olmaq olar. Bir də biz quyruğu olan xəstələrə, məsələn, uşaqlara da sarımsağına süd imalələri məsləhət görərdim eləsinlər. Az miqdarda, haradasa 50 qram miqdarında. Daha 3 gün, 5 gün dalbadal olunur və ondan sonra böyük imalə olunur. Yəni, bağırsaqlar təmizlənməsi üçün asanlıqla yaxa qurtarmaq olar. Qaldı ki, ləmriyalar, yəni bu qurtların təmizlənməsi üçün onların olduğu yer də vacibdir. Ləmriyalarda nazik bağırsaqlarda olur, öd kisəsində, öd yolunda olur, mədaltı bəz ətrafında olur. Yəni, ona görə onların müalicəsində artıq bitkiyə tabi olmayanda bu o deməkdir ki, olduğu yerdə nəzərə alıb müalicəni elə düzgün istiqamətdə qurmaq lazımdır. Öd yolunda olduqda dübajlardan istifadə etmək lazımdır. Nazik bağırsaqda olduqda başqa vasitələrdən. Həmçin askarit də, yəni askarit də bilir ki, o da elə həm bağırsaqda olur, 12 barmaq bağırsaq ətrafında olur, bəzən yuxarı da hərəkət edə bilir. Və bunların düzgün müalicəsi üçün yaxşı olar ki, biorezonans üsulundan keçəndə, məsələn, yoxlamadan, biz əvvəlcə oradan keçirdirik, onun nəticəsinə əsasən daha düzgün müalicə olunur. Nəyə görə? Orada artıq bilinir ki, qurd hardadır, orqanizmin hansı nahiyəsindədir və həmin nahiyədə əlavə nə xəstəliklər törənir. Yəni, burada həm bağırsaqda mikroflora pozulubsa, o göstərilir, o bərpa olunanda, orada iltihab varsa götürüləndə, eyni zamanda qurda qarşı müalicə verdikdə, onda daha yaxşı nəticə alınır. Və eyni zamanda da həmin bitki müalicəsi ilə yanaşı biorezonans dalğalarla da mümkündür, məsələn, qurdları təsir etmək, onları öldürmək. Ona görə paralel getdikdə asanlıqla müalicə etmək olar. Çox sağ olun, təşəkkür edirəm ətraflı cavab üçün. Yəni, ona görə mən bu cavabı istədim ki, artıq uzun müddətdir ki, SMS-lərin içərisində çoxlu bu suallar gəlirdi. Biz müəyyən qədər cavab veririk, amma görünür, tamaşaçılar yenə də ehtiyac var və bu cavabı istəyirdilər. Bizim belə bir SMS-imiz var burada. Salam çağrə verilişi. Mən bilmək istəyirdim ki, artıq dərəcədə nevroz, nevrastiniya, depresiya xəstəliyinin müalicəsindən başqa özünün müddəti var və yaxud da ki, bir də bu xəstəliyi ilə əlaqədər 37-1-dən 37-3-ə qədər qızdırmalar olurmu? Və xahiş edirəm, ətraflı cavablandırasınız ki, depresiyadan çıxmaq üçün nə etmək lazımdır? Yəni, depresiv vəziyyət və soruşu ki, nevrastiniyalarda, depresiyalarda temperatur baş verə bilirmi? Ümumiyyətlə, adətən normada bunlar olmamalıdır, amma bəzi hallarda insan o qədər depresiv vəziyyətdə olur ki, özün qızdırmalı kimi hesab eləyir. Və psixoloji olaraq özünə təsir elədikcə, hətta temperaturun artması da mümkündür. Bu, çox nadir hallarda olur. Yəni, əslində, bu heç bir infeksiyon və mənşəli olmadığına görə və iltihab proseslər getmədiyinə görə, yəni, bu hallarda qızdırma olmur orqanizmdə. Yəni, depresiv vəziyyətlərdə ümumiyyətlə, dazotu bitkisinin dəmləməsi çox yaxşı effekt verir. Amma bu, nisbətən uzun müddət qəbul olunmalıdır. Amma əsəbi gərgin vəziyyətlərdə, nevrozlarda əslində, məsləhət ki, sedativ çayın dəmləməsindən pişiyotu, bitkisinin dəmləməsi, maya sarmaşığın dəmləməsindən, damotun dəmləməsindən istifadə edək. Bunun həm hər birindən bir hissə götürüb gündə 2-3 dəfə dəmləyib içmək olar. Eyni zamanda sedativ çaydan gündə 2-3 dəfə
Qəbul oluna bilər. Bir də nevranal şərbətindən istifadə oluna bilər ki, yəni nevranal şərbəti də əsəbi gərginliyi aradan qaldırır. Çox sağ olun, təşəkkür edirəm. Ulduz xanım, əlavəniz yoxdursa, mən sadəcə bir şey demək istəyirəm ki, belə insanlar çalışsınlar ki, indi son zamanlar dəb düşüb, xüsusi filmlər var ki, qorxulu, həyəcanlandıran, dəhşətli, belə insanlar televizorun qabağından ümumiyyətlə bir qədər kənar olsunlar, çalışsınlar əhval verən əhvalatlara, sonra əhvalı biraz gücləndirən gözəl musiqilərə və onun həmən insanların münasibətdə olduğu insanların da bir dairəsini elə seçsinlər ki, o insanlar, məsələn, bədbin insanlar olmasınlar, belə insanların ətrafında yaxşı, auralı insanlar olmalıdır və üstəlik də başqa bir şey də var ki, hadisələrin, həmişə çalışıb o bəd hadisələri daha çox özündən kənarlaşdırsın, həmçinin də belə bir yastıqlar var, Herbaflora şirkəti, sedativ yastıqlar var. Bunlardan da alıb istifadə edə bilər, fitoklublara müraciət edə bilər. Bir də fitoklublarda xüsusi məcunlar və salatlar hazırlanır və çaylar hazırlanır ki, gedib həmən o depresiv haldan çıxmaq üçün bu fitoklublardakı çaylardan istifadə edə bilər. Yaxşı olar ki, ailəvi olaraq belə istirahət mərkəzində gedəsiniz, o zaman demək olar ki, qısa müddətə stresdən qurtula bilərsiniz. Biz də burada bir, mən istəyirəm, sual var. Sual udhindi ilə bağlıdır. Yazır ki, udhindini və bir də yazır ki, keçi buynuzunu hardan tapaq. Demək, udhindi bitkisi Herbaflora şirkəti tərəfindən gətirilir və bu bitkinin biz dünən də, sıralı gündə müalicə vasitəsi kimi saydıq ki, nə qədər üstünlükləri var. Demək olar ki, bu şirkət tərəfindən Azərbaycana gətirilir, başqa şirkət hələ ki gətirmir. Bu udhindi bitkisi fitoklublarda var, odur ki, geri fitoklublardan ala bilərsiniz. Onun müalicə vasitəsi ki, məsələn, boğaz ağrısında, sonra vərəmdə, xroniki bronkitdə, mədə ağrısında, sonra qulaq ağrısında, baş ağrısında, qızdırmalarda, sinir sisteminin xəstəliklərində və qaraciyər ağrısında bir çox xəstəliklərdə udhindi bitkisi əvəzsiz müalicə vasitəsidir. Sadəcə olaraq hər birində ayrıca tətbiq vasitəsi var. Odur ki, fitoklublara gedib alarkən bunun tətbiq olunma reseptini də oradan götürə bilərsiniz və yaxud da elə hazırlatdırıb sizə. Yalçın müəllimə əlavəniz yoxdursa, mən bir SMS-də oxuyum. Demək, bir də keçi buynuzunu, o da xaricdən ithal olunur, keçi buynuzu bitkisi fitoklublarda var. Keçi buynuzu bitkisi dediyimiz kimi ən çox işlənir kişi sonsuzluğunda, cinsi zəifliyidə və s. də. Odur ki, keçi buynuzundan istifadə etmək istəyirsiniz, fitoklublara müraciət edə bilərsiniz. Xüsusi pastalar hazırlaya bilərlər. Tərkibi çox zəngindir, balla xüsusi pastalar hazırlanır. Və belə bir bayaqki SMS-lə təxminən uyğundur, prostatla bağlı verişimizin əvvəlində yazır ki, axşamlar yatan hər zamanda mən çölə çıxıram və çölə çıxmağa məcburam və bunun çarəsini deyəsiniz. Əvvəla bunun çarəsini demək üçün sözün düzü bunun nə dərəcədə prostat vəzinin iltihablı olduğunu və yaxud adenom olduğunu tam dəqiqliyi ilə bilmək lazımdır. Amma hər halda Yalçın müəllim biraz bundan qabaq saydı, tiamen çayı. Tiamen çayı da ümumiyyətlə elə Urataya çayından müəyyən müddət istifadə, paralel bir yerdə istifadə olmalıdır, təqribən bir həftə müddətində, sonra tiamen çayı davam olmalıdır. Bir də balqabaq toxumu özü çox gözəl effekt verir prostatitlərdə. Acizə balqabağın elə qaynanmış formada gündə bir neçə dəfə istifadəsi də tiamen çayına yanaşı istifadə eləməyir. Təşəkkür edirəm və bir də Ulduz xanımın orada fitoprostat yığımı var. Mən istəyirəm ki, onu da biləsiniz. Mən Öşə Yaşıl Aptekində Ulduz xanım fitoprostat dedi. Səhv demədim ki, adamı? Bəli, fitoprostat da çox yaxşı təsir göstərir. Ondan da bir ay müddətinə qəbul etdikdə ümumiyyətlə prostat vəzinə olan iltihabı götürür. Və belə axşam narahatçılıqlar da aradan götürülə bilər. Bir də belə insanların aşağı çanaq orqanlarının qan dövranını yaxşılaşdıracaq hərəkətlər birinci növbədə nədir? Gəzməkdir, velosiped sürməkdir, yəni hərəkətdir. Gün ərzində ən azı minimal olaraq 5 kilometrə qədər, amma normalda isə 10 kilometrə qədər piyada gəzmək lazımdır. Son zamanlar mən çox fikir verirəm ki, cavan oğlanlar da avtobus 5 metrə gedəndən sonra saxlatdırır, düşür və sonra o biri saxlatdırır 5 metrə gedəndən sonra insanlar heç hərəkət eləmək istəmir. Əgər bu qədər hərəkətsizlik baş versə, gələcəkdə bu prostat xəstəliyi isə çox cavanlaşacaq, nəticə isə çox fəsadlı ola bilər. Alo. Alo.
Televizorun səsini alın, xanım zəhmət olmasa. Alın, buyuruz. Mən bilmək istəyirəm, mən məşhur Ayyüzü sizinlə danışam. Bilmək istəyirəm ki, mən qolumda əsmələr var. Nə var? Qolumda əsmələr. Əsmələr var? Hə, əsmələr. Mən düz deyirəm də, yəni... Alın. Bu nə vaxtı belədir? 4-5 il olar. 4-5 il olar. Oldu xanım. Təşəkkür edirəm. İkinci telefonu qəbul eləyək. Alo. Alo. Salam, buyurun. Buyuruz, salam. Necə siz istəyirsiniz? Sağ olun, təşəkkür edirəm. Buyuruz. Tunay da danışam. Aa, Tunay xanım, buyuruz. Eşidirik. Necə siz istəyirsiniz? Baxlar verilişinizdə, sizin verilişinizdə hər dəfə baxanda təzə nəsə öyrənirəm. Yaxşı ki, siz varsınız, yaxşı ki, bu proyekt var. Çox sağ olun, çox sağ olun. Bu proyekti də sizdən başqa heç kim yaxşı apara bilməz. Fikir Bəy, mənim bir sualım var, təhsili. Mənim bir çox-çox yaxın olan bir dostum mesaj yazır, qalma çox təhsili olur qızındadır. Məni hepatit C ilə bağlı danışdı. Bəli. Həm yolu həyəcanlanmış, öyle bir ilk dəfə Deməli, hepatit C ilə bağlı istəyirlər bilsinlər ki, onlarda çox yaxın qohumları var və hepatit C ilə xəstəli. Və onlar, yəni, həmin adamın dişlərində də problem var, yəni dişlərində qalaqmalar olur. Bəli. Və onlar bilmək istəyirlər ki, o qaşıqla, həmin o qaşıqla, həmin o vilkaydan ümumiyyətlə yediyi yeməklərdən, sonra o yuyulsa başqasına keçmə ehtimalı var mı, yoxsa yox mu? Yuyulsa deyəndə indi doktor dedi, termik emal lazımdır. Yəni termik, yəni qaynatmaq və yaxud da... Tunay xanım, ayrı bir sualınız var? Yox, mənim yoxdur sualım. Təşəkkür edirəm. Çox sağ olun. Danışsın, sağ olun, öpürəm sizi, sağ olun. Sağ olun, bir xoş sözlər üçün də çox sağ olun. Buyuruz, duyu doktor. Xəstəlik qanla yoluxduğu üçün çox məsləhət olar ki, istifadə olunmasın. Bəli. Yəni, o risk yaradıtmaq, yəni bir vilka, bir qaşıq ayırma ilə problem olmaz. Yəni, fat xəstə qandan keçdiyinə görə, ikinci xəstənin diş dilimində qanaxma olduğuna görə bu riskdir. Yoluxma riski var burada. Yəni, sadəcə həmrəsən görmək üçün mümkünsə, bütün onun istifadə elədiyi, yəni vilkadır, qaşıqdır, bıçaq, bulaşıcı, çəngəldir. Yəni, bunu hamısı ayırma məsləhətdir. Çox sağ olun, təşəkkür edirəm. Və ikinci sual, bayaqları, birinci tamaşaçımız sual verdi. İstəyirəm ki, ona da münasibət verdirək olursa. Yəni, həkimə müraciət etməlidir, əsəb həkiminə müalicə olunmalıdır. Diagnoz dəqiqləşsin və orada müalicə alsın. Çox sağ olun, təşəkkür edirəm. Burada yazır, salam Fikrət müəllim, mənim yoldaşımın qolunda uyuşma olur. Ümumiyyətlə, biraz terminologiya fikir vermək lazımdır. Uyumaq sözü tamam ayrı şeydir, uyuşmaq da ayrı. Keymə ola bilir, amma uyuşmaq ayrı şeydir. Mən bu uyuşma da biraz düz yazılmadığına görə, ən azı bir 15 dəqiqə bu sözü axtarmışam ki, görəsə bu nədir? Uyu yazılıb, sonra bir də şı qalanı yoxdur, uyuş. Mən də axtarım ki, görəsə uyuşma deyil, keymə ola bilir və keymənin də səbəbləri müxtəlif ola bilər. Xahiş edirəm, ona qarşı bir çarə deyəsiz. Doktor, məsələn, qolunda... Boyun nahiyələrində, bəzən əllərdə keymələr olur. Belə bir 50 yaşında bir tamaşaçımız da SMS göndərib yazır ki, mən səhər duranda əllərim keyir, 50 yaşım var, nə edim? Yəni, belə bir görünür ki, müayinə olunmuyor. Buyuruz. Əgər hər iki tərəfdə olursa, yəni bu adətən sinir mənşəli olur, yəni fəqərlərdə olan problem, onurğa sütunda olan problemlə bağlı, yəni sinirlər sıxıldığına görə sinir innervasiyası pozulur. Və bununla bağlı keymə hiss olunur. Bəzi hallarda, yəni sol tərəfdə, sol çiyin nahiyyəsində, bazıda, sahiddə və yaxud da sol əldə olan keyləşmələr bu bəzən ürək mənşəli ola bilir. Yəni, əslində, hər iki halda laxtalanmanın da yoxlanılması və yaxud da bunun mənşəyi bilinmə aydınlaşdırılmalı ki, bu sinirlə bağlıdır, yoxsa ürək damar sistemində olan problemlərlə bağlıdır. Yəni, sinirlə bağlı olan hallarda adicə belə deyək, turnikdən sallanma, dartınma, yüngül dartınma hərəkətləri, vaxtaşı düz yatağın düzgün seçilməsi, yəni nisbətən sərt və düz uzanma, belə, amma səbəbi araşdırılmalıdır. Çox sağ olun, elə bu yataq məsələsini dediyiz, ümumiyyətlə, hərəkətlilik, hərəkətlilik bir çox xəstəliklərdə, xüsusən də belə keymə məsələlərində. Ulduz xan, buyuruz. Bəli, əgər qan dövranı ilə əlaqədər keyləşmədirsə qolda, istifadə edə bilər damotu bitkisi bir xorək qaşığı götürsün, bir xorək qaşığı isə ginkgo biloba bitkisi. Bunlar demək dəmlənir, stəkan yarım suda,
Gündə 3 dəfə yarım stəkan 20 gün müddətinə daxilə qəbul etsin. Yəni ziyanı yoxdur, əgər qan dövranı bərpa edəcəkdir. Təşəkkür edirəm. Bizim bir SMS-lərimizin içində ən çox mədə ilə bağlı suallar. Mən istəyərdim ki, hər 3 həkimə bu sualı verim. Vaxtımız cəmisi 3-4 dəqiqə var. Yazır ki, salam, məndə mədədə turşuluq çox olduğundan nə yediyimlə asılı olmayaraq turşuluq qida borusuna daxil olur və qida borusunu eroziyaya uğradıb. Və digərisi yazır ki, mədə nahiyəsində demək, narahatçılıq yaranır və bunun qarşısını necə almaq olar və başqası da yenə də yazır ki, mədəmdə qıcqırma olur, nə etməli? Sağ olun, 65 yaşı var və digəri yenə də mədə ilə bağlı. Yəni, mədə ilə bağlı olduqca çoxdur. Əslində qalan da doğrudan da təsadüfü deyil ki, mən bayaqlarda adını çəkdiyim Akademik Bolutov bütün xəstəlikləri birinci mədədən başlayır müalicə eləməyə. Yəni, əvvəlcə mədəni başlayır müalicə eləməyə, sonra digər orqanları başlayır müalicə eləməyə. Çünki birinci orqanımız hər şeyin, qida və bütün o termik, ondan sonra mexaniki hərəkətlərə məruz qalan mədəmizdir. Buyuruz, Yalçın mənim, mədə ilə bağlı sizdən başlayaq və çox az, qısa vaxtımız var, 3-4 dəqiqə. Ümumiyyətlə, mədə xəstəliklərində, təbii ki, mədə nahiyəsində olan ağrı, köp, narahatçılıq, qıcqırma və s. bu hallar narahat edici faktorlardır. Yəni, mədə turşuluğunun artması ilə bağlı olan problemlərdə kəcəvər kökünün dəmləməsi, zəhərək toxunun dəmləməsindən istifadə oluna bilər. Yəni, bunların əslində, yəni, teostamin çayında da bu bitkilər cəmləşir. Teostamin çayı gündə 3-4 dəfə yeməkdən əvvəl qəbul olunmalıdır. Eyni zamanda bir çox hallarda bu öç yollarında və ölçəsində olan problemlərlə bağlı olur. Ona görə də teoxalin çayından teostamin çayını eyni zamanda qəbul eləmə məsləhətdir. Təşəkkür edirəm, doktor. Xəstənin verdiyi sualı aydın edirəm. Əgər onda qida mədə turşusu, qida borusuna düşürsə, bu tək mədənin problemi deyil. Eyni zamanda diafragmanın qida borusu dəliyi var. Yəni, ona diafragma yırtıq da deyirlər. Yəni, bu onunla əlaqədərdir. Ya da mədənin başı koridor hissəsində qapağa bağlamadığı üçün mədə mötəviyyəti qida borusuna tökülür. Çünki bilir ki, mədədə mühit, türk mühit, qida borusu isə qələvi mühitdir. Yəni, bu sonrası üçün həmən xəstə üçün fəsad yarada bilər. Yəni, mütləq həmən xəstəyə endoskopik müayinə olması məsləhətdir. Təşəkkür edirəm. Ulduz xanım, bir dəqiqə vaxtımız var. Buyuruz. Mədə turşuluğunu azaldan bitkilərdən əlavə olaraq biyan kökləridir, gülxətminin kökləridir, gülxətminin çiçəyidir, razyanadır, keşniş toxumudur. Yəni, bunlardan istifadə edə bilər. Və bunların dəmləməsini edəndə yəni, biraz dəmdə çox qalsın ki, biraz kiselvari kütləmələ gələcəkdir. Bu, həm də elə qida borusunda olan yaranın sağalmasına kömək edəcək. Yəni, bayaqlar tamaşaçımız da zəng vuranda kartofun şirəsini də dedi. Kartof şirəsindən də istifadə edə bilər və kök şirəsindən də istifadə edə bilər. Çünki biraz kələm şirəsi turşuluq verir. Və bir də eliksir haqqında istəyirəm deyəm ki, Ulduz xanımın hazırladığı qaraciyər üçün olan eliksir. Bax, bu o qaraciyər eliksiri həm mədə proseslərini normallaşdırır, həm də qaraciyərin funksiyasını yaxşılaşdırır. Daxili orqanların bir dəfəlik tərkibi çox zəngindir. Elə təkcə bir ənginarı saymaq, alaqanqalın toxumlarını saymaq kifayətdir. Yəni, çox böyük bir zəngin qida vasitəsidir, qida əlavəsidir, həm də müalicə vasitəsidir. O zaman Ulduz xanıma müraciət edin, o eliksirdən də əldə edin və müalicə olun. Bizim isə vaxtımız bax burada sona yetdi və biz sizinlə sabaha qədər, artıq bilirsiniz ki, verilişimiz 3-cü, 4-cü və 5-ci günlər olur. Sabah elə bu vaxtı burada, bu məkanda görüşmək ümidi ilə sizdən ayrılırıq, sağollaşırıq.